prokurorluğa yazıb ki, hərbi prokurorluğa. Quliyev için anasına cevap verin, biraz kısa deyirin. Görün bu ne demektir? Aa, mən cevap verə bilmədim. Axı, bayaqdan deyirdim, burada ölüm, mən cevap deyirəm. Bəli. İndi götürüb baş prokurora yazır ki, buna cevap verin. Hərbi baş prokurora. İşkəncələrdən danışın. Sonradan aldığım məlumatlara görə, mən o Azərfirodum da dedim, təsəvvür edirsinizmi? Candan artıq istədiyi övladının işkəncəyle ölü, əlindən ala bir ana nəyə sevinə, nə yaxşı mənim balam tez olubdur, o sonradan gələn işkəncələrə qalmıyordu. Bunun nə demək olduğunu qoy hər kəs dərk eləsin, bu nə deməkdir görün. Bu nə deməkdir? Büyünlərdə deyəndə özümə təsəlli nə tapıram, elçin o qədər ağır işkəncələr görmüyü, iki gün üçün görübdür. O sonradan olanları görmüyordu. Ağır baş beyin travması ödemir. Yani ki başın əzilik, beyin əzilməsi. Onların balalarının başı əzilsin buradan deyirəm. Börek, ağır börek travması, qansızmalar, nə? Qan sirrlər. Sonra o işkəncə zadını aldım. Şablon kimi hamısına çox şeyi eyni yazıblar. Məhkəmə kim eləyibdir bunları? Bu bunu burada hərbi baş prokurorluq, Bakı prokurorluq, hamısı içində olmaq şərtində, tərtər hərbi prokurorluq, müdafiə nazirliyinə, Hikmət Həsənov, hələ hətta orada indi üstü açılır ki, şəxsən Zakir Həsənov orada olubdur. Mehman Hüseynovun indi o qoğur hansıydı deyən zərər çəkənlərdən, belə təpi ilə başına vurub ki, Zakir Həsənov, bunların hamısını qırın, bunların hamısını qırılasın, bunların hamısı vətən xainidir. Zakir Həsənov, müdafiə naziri, bəli, müdafiə naziri də oradaymış. Xanlar Vəliyev də oradaymış, Hikmət Həsənov də oradaymış, Nəcmədən Sadıqovun vahisi oğlu Ramin o işkəncələrin deyir üstündə duran oymuş. Bizdə bu qədər Hikmət Həsənovun orada o hər dəfə gəlib çıxış eləmək deyirsələr deyir ki, burada ölənəniz işkəncə altında öləsiniz, ölməyəniz qalanınızı hamısını aparıb Erməniyə tərəf ötürəcək, deyəcək ki, Erməniyə satılcıq gedəndə müniyyət çox qırılır. Aydındır. Sonradan bunların işini kim pozdursa, bu əsr bu xalqın, əsr qanunun damarına axır. Yoxsa bu hərbi 1767 hərbisinin hamısını qıracaqmışlar. İşkəncə ilə özdə. Dünyada analoq olmayan işkəncə ilə. Buyurun Validə xanım, müraciətinizi eləyin. Müraciətin deyəsə, o qədər müraciətlərim olub, 3 ildir dayanmadan bütün kanallarda, hər həftənin 10 günə bir prezident aparatın qabağında olmuşuq. Nə qədər göstərmişəm sizə, kitanslarım, telegramalarım, ərzələrim, bütün bir gündə 23 yerə mən ərzə göndərmişəm. Bütün yəni orqanlara. Hansı biri deyə bilər ki, MTN içi qarışığı, ombudsmana dəfələrən, ombudsmana gedib özüm çıxmışam, deputatların hamısına, əksəriyyətinə, elə ki, bir gündə 12-dən 15-dən deputatlara aparıb özüm poştuna salmışam, elə deputat olmuş təqabrında olmuşam, deputatların əksəriyyəti katibləri ilə görüşmüşam, vəziyyəti danışmışam ki, bizə kömək eləyin. Bu elə bir cinayətdir ki, həmişə demişəm bu sözü, araşdırın, bütün çıxışlarımda demişəm, bütün müraciətlərdə demişəm, Xocalı bunun yanında heç nədir. Hansı oğulları, seçilmiş oğulları, siz görəsiz hamısı, vətən yolunda, dövlət yolunda bir an gözünü qırpmadan ölümə gedən oğulları seçilib burada. Bunlar seçib, bunlar qırılmışlar ki, tərtər erməniyə versin, bu indi açıqlanır. Bu hərbiçiləri yığandan sonra 22-ci iyunda o gün əsgərin biri zəngilik deyir ki, mənim zaten o nömrəmi deyirəm, oradan götür zəngilik deyir ki, ana oradan denə ki, Hikmət Həsənov, sən 2017-ci il 22-ci iyunda nəyə görə tərtər zonanı boşaltmışsın, bütün səngərləri boşaltmışsan? Hətta o gün mən onu bilmirdim. Ramin çıxışında dedi ki, 2016-cı il aprel döyüşdən sonra Ramin ay neçəsi idi onda? Onda arxasa aprel döyüşündən 2 ay olardı. Aprel döyüşü, o günlər onu Raminin çıxışını deyişdim ki, aprel döyüşündən sonra 2016-cı il qısa bir aprel döyüşündən. Deməli onda postları yenə boşaltmışlar. 9 dənə post ərazisi 50 kilometr. 9 dənə post ərazisi bu qədər boşaltılmışdır. Niyə? Bunlar tərtər erməniyə verir. Fikirləri buymuş bu xainlərin, bu xalq düşmənlərinin. Ki, sonra bizim balalarımız üstüne koyarlar ki, bu qeyrətli olanlar üstüne koyarlar ki, bu xainlar. 30 yıl bu dövlətə, bu xalqa xainlik eləyənlər bizim balalarımız üstüne koymaq için. Ayın böyükdür, tuzağı pozan Allah'dır. Allah buldu bu tuzağı. Bəli. Allah bu oğlanların bu müsibətini qıymadı, açdı üstünü. Amin, inşallah. Açdı üstünü, açmağı da davam eləyəcək. Oldu Validə xanım, sıra inşallah. Sıra xanımla Ərəbistan çıxışına baxandan 2 sutka da özümə gələ bilmirəm. Ay Allah, biz kimlərin əlindəymişik? Bizim dövlət kimi adımız var, özümüz yox. Bunlar silmək niyyətində olub bu dövləti. Bunlar silmək niyyətindədir. O danışıqlar hamısı üstə qoyduq. Mənim müraciətimi deyirsiniz. Mən dəfələrlə müraciət eləmişəm, dedim bəyəxlərdə nə qədər ərzələr falan heç bir baxılmadı. Heç bir durum. Hamısı deyir ki, səlatim xaricindədir. Hətta Zakir Qarolovun qəbuluna düşən də tərtərə gəlmişdi. Yəni, bəlkə də 37 dənə təhsil ərzəm Zakir Qarolovadır. Ayrı yığıb saxlamışam. Telegramlarım var. Bəlkə 40 dənə Zakir Qarolov. Elə bilirim Zakir Qarolova çatan kimi hər şey həll olacaq. Dedim ki, Hikmət Həsənov bilirdi. Dayan, dayan, Yüksək Vəzifəli Adamlar adı çəkmə. Deməli, bu qatilləri bunlar niyə gizlədirdi?
Mən o vaxt bilmirdim hələ nə var nə yox. Gələrsə orada danışaq, imkan vermədi danışam qəbulunda. Tez bir nömrə verdi, getdim baş prokurorda. Onun mavini Namiq müəllim, Namiq kim oldu? Namiq məni qəbul elədi. Mən onların heç birinlə, yəni sizə deyim, mənə qarşı bir dəfə olsun bir şey. Bütün sərin sübutları çıxartdım, tötüm Namiqa, dedim ki, dedim indi nə deyirsən mənə? Məni bir ildə deyirlər durmadan yürürsən, gedirsən, gəlirsən. Bəs mən baş prokurora bu qədər çalışmışam bir ildə qəbulat üçün, bu gün qəbulat düşmüşəm, bütün qohum övlad yığışacaq ki, axırı ki deyirdin ki, mən Zakir Qaralovun qəbulat düşərsə olsam, haqq yerini tapacaq. Sənə nə dedi? Mən nə cavab verim, mənə cavab ver. Vallahi xanım, bu ölkənin sahibi, bu ölkənin sahibi var ya. Baxın, bu ölkənin sahibi deyir. Mən indi bütün analizlərdən sonra bu gün bu nəticəyə gəlmişəm ki, bunlar bunu İlham Əliyevə qarşı edirmişlər. Bizim dövlətçiliyimizə qarşı edirmişlər. Mən bu gün bu nəticəyə gəldim. İndiyə qədər yox. İndiyə qədər dalaşmışam, döyüşmüşəm ki, adım var, özün yox. Bu dövlətin prezidentsən bizə cavab ver. Amma bu günləri belə düz iki on artı qalmışam. Bilmirəm belədir, bilmirəm belədir. Amma yenə də susqunluq indi biz gözləyirik və ümid edirik cavab verəcək. Mən o qədər müraciətlərim sonra, tələblərim sonra şeydə Bakı dedi İlham Əliyevin oturduğu yer. Əsəbləşəndə yadımdan çıxır. Prezident aparatı. Prezident aparatında orada səsimlə bir çıxırmışam ki, bu dövləti satmışsınız deyin satmışam. İşğal olunur deyin işğal olmuşum. Bizə bir söz deyin. Kime satmışsınız? Kime işğal eləyib? Biz bilək bunu. Niyə bizə? Hani hakimlər, hani vəkillər, hani bu orqan, bu dövlət orqanları? Bir qədər maaşı CEO-su nefti baxı yiyirsiniz. Hani niyə bizə cavab vermirlər? Ayana sakit ol, heç kəs dövləti satmayıb, belə qormatıq. Aydındır, Valide xanım, aydındır. Mən de, dəfələrlə çıxışlarımda demişəm, İlham Əliyev, sən bu dövlətin prezidentisən. Gör nə vəziyyət alınırsa, susqunluğu, sən bir ananı qəbul edə bilmirsən, yarasına məlhəm sürtə bilmirsən. Mən sənə nə cür büyüyün, nə deyim? Baxın, siz deyirsiniz ki, bu dövlətin yiyəsi var. Mən nə deyim, nə qədər tələblərindən sonra? Yenə deyirəm, çağır məni, mən terrorçu deyiləm, mən bir anayım. 40 yerdən çıxardasınız, valla heç nəyim yoxdur. Mən səni yaxarım tutasın olsam, nə qarasın, nə qarasın. Laq tutaq ki, qabaz vururum, məsəl üçün deyirəm. Mən bir olur polisə dedim ki, anan kimi sahibək ki, əsəbim bu vəziyyətdəyəm, mən belə bir övlad dedirmişəm. Sanki, nə qaracaq mənim qapazım sana? Qucaqlayıb boynumu ayana, sağ ol, biz nə bilək bağışla. İndi mən buradan deyirəm, İlham Əliyev, mən bir anayam, gör mən 3 ildir durmadan sana ərzələrim, telegramlarım, müraciətlərim, o yer yoxdur ki, çəkilişlərim, kim gəldi hamıya ki, məni qəbul elə, mən bir anayam, terrorçu sənin yanında oturanlardır, sana xəyarət edən sənin yanında oturanlardır. Mən bunu bir zəhə deyirəm, həmişə deyirəm. Əlacım kəsilən sonra 1 ildir durmadan Türkiyə prezidentimiz, Türkümüz, canımız, qanımız, qardaşımız, Erdoğan. Özümüzün Erdoğana. Müraciətlər eləmişəm, tələbdir ki, ay mənə, neçə ilə demişəm ki, məni çalışın ki, Erdoğanı qəbuluna salın. Mənim bu səsimi Erdoğana çatdırın. Siz bir saldatdan ötürü, bir əskərinizdən ötürü canını verən bir lidersiniz. Bəli. Bir dünyada tanınan, mən sizə deyim, həmişə demişəm, Diriliş Ertuğrul'da, Ertuğrul'un bir timsalında mən həmişə sizi görmüşəm. Orada Ertuğrul çəkilişməyinə baxma, mən həmişə Erdoğan demişəm ona. Bugün de deyirəm, deyirsiniz ki, zalimin karşısında, məzlumun yanındayım. Hələ cavab verməmişəm, bizim yanımızda olur. Biz çox pis bir müsibətə düşmüşük. Bizim özümüz saydığımız, içimizdəki öz ermənilərimiz bizim balalarımızı qırır. Bu dövləti satıb bunlar, bizə kömək elə. Həmişə deyirəm, bircə nicat yolumuz var. Mənim öz fikrimi deyirəm. Danışanda tamam ümidim hər yerdən kəsiləndə, bircə də çıxış yolu tapıram ki, Erdoğan İlhamla birləşəsi olsa bizi xilas edəcək. Qardaş deyin İlhamın arxasında dur. Bu dövləti xilas elə, bizi xilas elə, Tərtər faciəsi araşdırın. Həmişə demişim, yenə deyirəm, Tərtər faciəsi, Xocalı faciəsi, ondan da betərindən betər müsibətdir. 200 mini də bəlkə də axtarsanız, bu xalqa vurulmayan qara ləkə vuruluqdur. Hansı oğullara, ən qeyrətli oğullanlara, dostu, yoldaşı, anası, bacısı, vətən yolda gözün 40 bardan ölmə gedən oğlanları siz bugünə qoydunuz. Oldu valla xanım, aydındır. Erməni kim ola bilər? Erməni mənim qarşıma çıxabəz bir ana kimi. Ben deyim 9-da biz Martur rayonunda orada hamı ki bilir ki açıqçılıqdan. Ermənilər həmişə keyif görür bizim torpaqlarda. İşləmişik. Bir dərə bizim mənim qardaşım 20-30 erməni yığılıb qorxusundan qaçırdı. Qanından qorxan erməni dedi. Erməni kim idi bizim o cür oğlanlarımızı apara başına oynasa? A, be qeyrətlər, a, xainlar. Sən Hikmət Həsənov. Ay alçaq, ay Zakir Həsənov. Ay bu oyunu quran alçaqlar. A, be qeyrətlər, ay şərəfsizlər. Şərəfli erməniyə satan uğraşlar. Şərəfli rusa satan uğraşlar. Siz bir ana qədər qeyrətiniz yoxdur. A, qeyrətsizlər. Mən burada Erdoğana müraciət edirəm. Bu alçaqları yığışdırın bu qeyrətsizlər. Bütün xalq sizləndir. İnanın, bütün Azərbaycan xalqı, Erdoğan Türkiyə sizə. Sizə görə biz yaşayırıq ki, nə baxsa sən bir, ha baxsa bu qərarı verib bizim yanımızda olasınız. Erdoğana müraciət edirəm burada. Ələ verin bu dövləti qutarın. Bu xalqı qutarın. Biz bir xalq olaraq yoxuq biz. Bizi məhv ediblər. Aydındır, aydındır. Təşəkkür, təşəkkür.
Mən ümid edirəm ki, Validə xanımın bu müraciətinin son hissəsini kəsib mütləq Türkiyə saytlarında paylaşacaqsınız. Türkiyədə yaşayan Azərbaycanlılardan xüsusilə mən xahiş edirəm, bunu mütləq Türkiyə ictimaiyyətə çatdırmaq lazımdır. Göstərən budur ki, Azərbaycanda dövlət bizim başa düşdüyümüz mənada yoxdur. Açıq şəkildə bunu etiraf eləmək lazımdır. Və əsən vətənlər, hələ də bir çox adamlara qaranlıq məsələlər var. Mən açıq deyim sizə, bir hüquqşünas kimi istəyirəm bunu izah edəyəm ki, eyni adamların, eyni müstəntiqlərin, eyni işgəncə komandasının apardığı bu məhkəmədən keçidləri işlər var, ha, deyirlər, indi onlara istinad edirlər ki, 15 il, 16 iş veriblər, 20 iş veriblər. Güyə ki, haqq var deyə belə olub da, indi bəzilərini iddiam ediblər, bəzilərini də buraxıblar, döyüb, ölməyib, buraxıblar evlərini. Amma eyni adamların sonradan, bu işlər aparan adamların sonradan məhz işgəncə yolu ilə, yəni qanuna zid üsullarla sübut toplamaları təsdiq olunduğuna görə məhkəmə qərarı ilə. Bu deməkdir ki, o adamların iştirakı ilə aparılan əvvəlki bütün hökmlər, işlər qanunsuzdur. Bütün hökmlər ləğv edilməlidir, o işlərə yenidən baxılmalıdır. Adamlara bəraət verilməlidir. Ola bilməz ki, ermənilər azərbaycanlıları bu formada kütləvi surətdə zorlasınlar. Cinsi istismara məruz qoysa, bu mümkün olan şey deyil. Əgər Hikmət Həsənovun bir əskərini zorlayıblarsa başa düşdüm. İkisini zorlayıblarsə, onu da başa düşdüm. Amma bu konvey şəkilində elə ermənilər gündə orada Azərbaycan əskərlərinin cinsi əlaqədə olunmuşlarsa, bu deməkdir ki, əsl qalıboy, üz istəyirəm, hamınızdan ifadəyə görə bu Hikmət Həsənovun özüdür. Bunun başqa adı yoxdur. Əsl vətənlər, üz istəyirəm ifadəyə görə hamınızda. Bunu deməyə məcburam. Çünki baş verən hadisələr bir millətin alçaldırması və təhqir edilməsidir. Adamları döyüb öldürürlər. Özü onların üstünə də məhz o adı qoyurlar. Sən deyim, Azərbaycan oğlu gedir, könüllü olaraq orada cinsi əlaqədə olur erməni ilə. Hətta dünənləri Vaqif bəy dedi, sən deyim, bir erməni gəlir, durun növbə ilə 8 dən Azərbaycan əskəri ilə cinsi əlaqədə olur. Necədir? Bir xalq olaraq səndən soruşuram. Sənin üzünə deyirlər ki, sən bir qeydəsən, sən namussuzsan, sən qalıboysan, sən uğraş və ləyəqəsi millətsən. Bunu sənə deyir Azərbaycan məhkəmələri, bunu sənə deyir General Hikmət Həsənov, bunu sənə deyir Səmid Babək Səmidli, bunu sənə deyir başqaları və s. Ay millət, sənin üzünə bunu deyirlər, uşağına varıb zorluyurlar, işgəncə verirlər. Sən nə fikirləşir, anlamadım mən.